Dünya yuxusundan oyanmaq. Bu dünyada Allah sonsuz qüdrət və elminin göstəricisi olaraq bir çox gözəllik, incəsənət və möcüzələrlə çoxlu, müxtəlif qüsur və nöqsanları da eyni anda yaratmaqdadır. Mükəmməllik və qalıcılıq bu dünyanın qanununa ziddir. İnkişaf edən texnologiyada daxil olmaq üzrə insanın düşünə biləcəyi heç bir şey Allahın bu qanununu dəyişdirə bilməyəcək. Beləcə insanlar bir tərəfdən axirəti üçün darıxıb ona qovuşmaq üçün çalışmalı və Allaha lazım olan şükür və təqdiri göstərməlidirlər. Bir tərəfdən də bunların əsl yurdunun bu keçici dünya deyil, nöqsan və qüsurlardan təmizlənmiş və möminlər üçün hazırlanmış əbədi cənnət həyatı olduğunu anlamalıdırlar. Quranda bu həqiqət çox açıq şəkildə bildirilir. Qovulmuş şeytandan Allaha sığınıram. Xeyr, siz dünya həyatını olduqca üstün tutursunuz. Axirət isə daha xeyirli və daha sürəklidir. Bir başqa ayədə isə, axirət yurdu isə əsl həyatdır, deyilir. Əsl həyatımız olan, axirətlə keçici bir yurd olan dünya arasında pərdə qədər incə sərhəd vardır. Məhz ölüm bu pərdəni qaldırar. Ölümlə birlikdə bu dünya və bədənlə olan əlaqə kəsiləcək. Yeni bir yaradılışla sonsuz həyata başlanğıc ediləcək. Ölümlə birlikdə başlayacaq olan həyat əsl həyatdır. Nöqsan, qüsur, keçicilik dünyaya aid qanunlardır. Həqiqi qanunlar qüsursuzluq, ölümsüzlük, mükəmməllik üzərinə quruludur. Bir başqa deyişlə, normal olan bir çiçəyin heç vaxt solmaması, bir insanın heç çirklənməməsi, heç vaxt yaşlanmaması, bir meyvənin heç çürüməməsidir. Əsl qanunlar insanın hər istədiyinin həmin anda reallaşmasını, insanın heç bir əziyyət və xəstəlik yaşamaması, heç vaxt üşüməməsi və ya tərləməməsini tələb edir. Ancaq əsl qanunlar əsl həyatdadır. Keçici qanunlar da keçici olan bu dünya həyatındadır. Əsl qanunların yurdu, yəni axirət isə çox yaxındır. Allah dilədiyi an insanın buradakı həyatına son verib, onu axirətə keçirə bilər. Bu keçid bir göz açıb yummaq qədər tez reallaşacaq. Yuxudan oyanmaq kimi. Ölümlə birlikdə sona çatacaq olan dünyanın, axirətə görə necə qısa olduğu Quranda belə izah edilir. Qovulmuş şeytandan Allaha sığınıram. Allah kafirlərdən, yeryüzündə neçə il qaldınız, deyə soruşacaq. Onlar, bir gün yaxud bir gündən də az qaldıq. Sən günləri sayanlardan soruş, deyəcəklər. Allah deyəcək, siz orada çox az qaldınız, kaş bunu biləydiniz. Yoxsa elə hesab edirsiniz ki, sizi əbəs yerə yaratmışıq və siz heç vaxt bizə qaytarılmayacaqsınız. Ölümlə birlikdə yuxu sona çatmış və əsl həyat başlamışdır. Yeryüzündə bir gün və ya bir gündən bir az, hətta bir göz qırpması qədər qalmış insan etdiklərinin hesabını vermək üçün Allahın hüzuruna çıxar. Əgər insan dünyadaykən ölümü düşünmüş, Allaha qovuşacağını dərk edərək yaşamışsa, xilas olmağı ümid edəcək. Quranda kitabı sağ əlinə verilən bu kəslərin belə deyəcəyi xəbər verilir. Qovulmuş şeytandan Allaha sığınıram. Budur, oxuyun kitabımı. Mən bilirdim ki, etdiklərimin hesabına qovuşacağam. Bu dünya insanların təhsil yeridir. Allah insanlara dünyada müxtəlif məsuliyyətlər yükləmiş və onları qorumaları lazım olan sərhədləri bildirmişdir. İnsan bu sərhədləri qoruduğu, əmr edilənləri yerinə yetirib, qadağan edilən şeylərdən çəkindiyi ölçüdə ruhən yetkinləşər, ağlı və şuuru inkişaf edər. Nəticədə Allahın bəyəndiyi üstün ağla və əxlaq xüsusiyyətlərinə sahib ideal bir mömin halına gələr. Bu şəkildə hər istiqaməti ilə mükəmməl yaradılmış cənnətə girməyə layiq bir insan halına gələr. Bu səbəblə insan uzun yaşamaq üçün hesablar etmək yerinə
Allaha qarşı məsul olduğu və hesab günündə bütün etdiklərinin hesabını verəcəyini bilərək, Quranın və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsinin rəhbərliyində və onun göstərdiyi yola uyğun olaraq yaşamalıdır. Əbədi qurtuluşu istəyən insanlara Allah Quranda belə əmr edir. Qovulmuş şeytandan Allaha sığınıram. Ey iman gətirənlər! Allahdan qorxun! Hər kəs sabahı üçün nə edəcəyinə baxsın. Allahdan qorxun! Həqiqətən Allah nə etdiklərinizdən xəbərdardır. Allahı unudan, buna görə də Allahın onları özlərinə unutdurduğu kəslər kimi olmayın. Onlar fasiklərdir. Ölüm sizi hər an yaxalaya bilər. Kim bilər, o an bəlkə də indidir. Ya da sizə çox yaxınlaşmışdır.